Rusiya Prezidenti Vladimir Putin, Fransa Prezidenti Emmanuel Macronla telefon danışığı zamanı Ukraynada xüsusi əməliyyatın dayandırılmasını yalnız Kiyevin hərbi əməliyyatları dayandırması və Rusiyanın məlum tələblərini yerinə yetirməsi şərti ilə mümkün olduğunu bildirib. Bu, Kremlin görüşlə bağlı yaydığı məlumatda əksini tapıb qeyd edilib ki, Rusiya və Fransa prezidentləri müxtəlif səviyyələrdə təmasları davam etdirmək barədə razılığa gəliblər.